أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم O zaman siz vadinin yaxın tərəfində, onlar uzaq tərəfində, kərvan isə sizdən aşağıda dənizin sahilində idi. Əgər siz vədələşsəydiniz, həmin vaxt və yer barəsində ixtilafa düşərdiniz. Lakin Allah olacaq işi həyata keçirmək üçün belə etdi ki, həlak olan açıq-aydın bir dəlillə həlak olsun. Sağ qalan da açıq-aydın bir dəlillə sağ qalsın. Həqiqətən Allah eşidəndir, biləndir.